nə baş verir bu Sabirabadın? Yəni birinci dəfə dör belə şeylər dəfələrlə olur. Dövlətin o boyda balinsası var. Yəni heç yerdə elə heç bir Azərbaycan rayonunda belə bir balinsa yoxdur. Şəraiti dövlət yaradıb, ancaq içərisində bir dənə həkim yoxdur. Heç bir həkim köməklik eləmir, uşaq qalıb çöldə. Bax baxın, uşaq ölür, həkim yoxdur. Bu boyda Sabirabadın balinsasında bir dənə həkim yoxdur. Hamısı girib içəri, skoru da yoxdur. Bir saatdır da skoru gözləyirik.